İqtisadiyyat Nazirliyi yanında Əmlak məsələləri Dövlət Xidməti kiçik sahibkarlığın inkişafına dəstək məqsədi ilə ölkə ərazisində, xüsusilə bölgələrdə yerləşən qeyri yaşayış sahələrinin müvafiq şərtlərlə icarəyə verilməsi üçün müsabiqə elanı eləyib. Bundan öncəki müsabiqəyə Hacqabur rayonunda yerləşən 8 obyekt çıxarılıb. Bu dəfəki müsabiqəyə çıxarılan 8 obyekt isə Şamaxı, Oğuz, Neftçala və Saatlı rayonlarında yerləşir. Təchiz olunan qeyri-yaşayış sahələrinin aylıq start icarə qiyməti 14.1 manatla 43 manat arasında dəyişir. Bu səbəbdə daşınmaz dövlət əmlakını icarəyə götürmək istəyən yerli, xarici fiziki və hüquqi şəxslər iştirak edə bilərlər. Bu səbəqə yekun vurularkən müəyyən edilmiş şərtlər daxilində maksimum həcmdə icarə haqqı təklif etmiş sifarişçiyə üstünlük veriləcəkdir. Farisçilər müsabiqədə iştirak etmək üçün 6 iyun 2023-cü il tarixədək müraciət edə bilərlər. Müsabiqəyə çıxarılan obyektlərlə tanış olmaq istəyən şəxslər əmlak məsələləri dövlət xidmətinin rəsmi saytına və özəlləşmə portalına daxil olaraq ətraflı məlumat ala bilərlər. İcarə üçün təklif olunan obyektlər biznesə başlayanlar, kiçik sahibkarlar üçün olduqca əlverişlidir. Bu kateqoriyadan olan biznes sahibləri əldə edəcəkləri qeyri-yaşayış sahələrində müxtəlif təyinatlı ticarət işləri həyata keçirə bilər. Həmçinin bu obyektlər xidmət və istehsal sahələri üçün də uyğundur. Məlumat üçün bildiririk ki, dövlət mülklərinin balansında olan qeyri-yaşayış sahələrinin müsabiqə vasitəsilə icarəyə verilməsi digər şəhər və rayonlarda da davam etdiriləcəkdir. Bu barədə məlumat əmlak məsələləri dövlət xidmətinin rəsmi saytında əvvəlcədən yerləşdiriləcək.